Hər birimizin müəyyən yaş dövrlərində arzular olur. Biz çox zaman onlara doğru irəliləməyə çalışırıq və onlar bizi hərəkətə gətirir. Bəzən biz müəyyən arzular gerçəkləşməyəndə özümüzə suallar veririk. Mən nə üçün uğur qazanmadım? Və ya arzum niyə həyata keçmədi? Bütün bu suallara cavab tapmaq üçün biz ilk növbədə arzuları nəzərdən keçirməliyik. Arzular nədir? Arzular sənin ehtiyacların, planların, özünün inkişafın və xəyallarındır. Sən əgər öz istəklərini anlasan, onları həyata keçirmək asan olar. Yəni biz nə istədiyimizi anlamalıyıq. Burada qəlbimizin və ağlımızın vəhdəti vacibdir. Arzularımızı anladıqdan sonra biz onların arxasınıza gedə bilərik. Bu, uğurun ilk göstəricisidir. Bəs uğurun göstəriciləri hansılardır? Sən uğuru qazanmaq üçün nə etməlisən? Onları sadalayaq və sən bunları yadda saxla. Özünə inan, bu, bütün fəaliyyət növlərində çox vacibdir. Özünə inam, sənin gələcək hədəflərə çatmağında bir vasitədir. Qətiyyətli ol, heç bir çətinlik səndən güclü deyil. Qətiyyətli olsan, bütün maneələri aşarsan, hərəkətlərində sabit ol, dəyişkən olma. Çünki sabitlik gücün göstəricisidir. Unutma, uğur bu həm də ilk növbədə sənin vəzifən və məsuliyyətindir. Arzularından qorxma, onlara nail olmaq yolunda addımla. İstəklərin gerçəkləşəcək və sən uğur qazanacaqsan.